müharibə şəhidsiz olmur. Bu da müharibənin yazılmamış qanunlarından biridir. Elə bir müddət əvvəl şəhadətə qovuşan Mayor Akşin İbadov da torpaqları uğrundan canından keçdi. Düşmənə baş əyməyən, sona qədər qəhrəmancasına vuruşan Mayor Akşin İbadov Zəngilan istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucaldı. Onun vətənə əmanəti ömür gün yoldaşı və 14 günlük qızı qalıb. Şəhid Mayor Akşin İbadovun həyat yoldaşı Məsəti İbadova oxu azı açıqlamasında deyib ki, Akşin qızını cəmi bir neçə gün görə bildi. Qızını cəmi bir neçə gün gördü. Bizimlə elə sağollaşdı ki, sanki bir daha qayıtmayacağını hiss edirdi. Şəhid olacağını bilirdi. Akşin çox vətənpərvər insan olub. O, peşəkar hərbçi, mayor və qayğıkeş ailə başçısı idi. Döyüşlər başlayanda biz Türkiyədə idik. Azərbaycanın haqq davasında torpaqlarımızın işğaldan azad olunması üçün hər fürsəti dəyərləndirirdi. Biz sentyabrın sonlarında Azərbaycana gəldik və sentyabrın 30-unda Akşin ön cəbhəyə getdi. Akşin Türkiyədə təhsil almışdı. Vətəninə bağlı idi. Onun yoxluğu mənim üçün ağır olsa da. Tək təsəllim torpaqlarımız uğrunda şəhid olmasıdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün Azərbaycanın işğal altında olan torpaqları artıq azad olunub. Akşinin də digər şəhidlərimizin də qanı yerdə qalmadı. Şəhid Mayrun həyat yoldaşı deyir ki, Akşin şəhid olmazdan qabaq telefonunda qeyd yazıb. Telefonuna hər şeyi qeyd edərdi. Bilirdim ki, bu dəfə də nəsə yazıb. Telefonunu mənə gətirən kimi qeydlərin içərisinə baxdım. Orada mənə yazılan son məktubunu gördüm. Onun mənə son sözlərini də belə bildim. Mayor mobil telefonundakı son qeydi. Narahatlıq. Hər şey o qədər mükəmməldir ki, bu məni çox narahat edir. İçimdəki səs bu qədər mükəmməllik və xoşbəxtliyin davamında bir şeylər olacağını deyir. Susturmaq istəsəm də bu səsi susmur. Hər şey, hərbi akademiya, evlilik təklifi, Türkiyə nişan, nigah, qız toyu, öz toyum, təkrar Türkiyə bir-birini əvəz edən xoşbəxt günlər, qızımızın dünyaya gəlməsi. Allahım, sənə şükürlər olsun. Bu qədər gözəlliyin davamında şəhadətə sevinç və könül rahatlığı ilə addımlamağa hazıram. Çünki övladımı əxlaqlı, imanlı, vicdanlı və vətənpərvər ruhda böyüdəcək və şəhadətimin qisasını alması üçün. Qızımı sağlam ruhda tərbiyə edəcək sevdiyim qadın, həyat yoldaşım, can dostum var. Məsi, səni sevirəm, əzizim. Allaha əmanət ol, deyə qeyd edib. Allah rəhmət eləsin. Biz bu qələbəni, şəhidlərimizə borcluyuq, Allah bütün şəhidlərə rəhmət eləsin. Allah ailələrinə səbr versin.